Hər vaxtınız xeyir olsun sevimli kanalının sevimli tamaşaçıları. Məzəli olanlar başladı. Səssiz səmirsiz necə də ağlayır? Siz bu göz yaşlarına inanmayın. Siz heç bilirdiniz ki, Ronaldinho məzəli olanlar verilişini izləyir. Sən demə, Ronaldinho hər gün məzəli olanlar verilişini izləyirmiş. İnanmırsınız? Gəlin izləyək. Salam Ronaldinho müəllim. Siz Space TV-də məzəli olanlar verilişinə baxırsınız? Baxırsan da söz belə. Baya mən bütün günü 1955-i öldürürüm. Evdə Arbaçıvanın qırılığına veriyordum. Başa düşürsən məni. Qaqa, indi mən sənə sual verim də başına dönüm. Elə o düzdür ki, sən otuda yanıb suda batmırsan. Bu balaca şokolad vannası qəbul edir. Onun yerində olmaq istəyərdim. Filin keyfinə söz ola bilməz. Elə bil, ilk dəfədə ki, su görür. Görün, necə də sevinir. Sağlam ol. Çox sağ ol. Siz də sağlam olun. Mağazadan hər şey ala bilərsiniz. Amma evdə aldıqlarınız əski gəlirsə, gələn dəfə mağazaya həyat yoldaşınızla yox, tək gedin. Cima! Bu pişiyin nazı gəmzəsinə də söz ola bilməz. Çiməndə də necə göründüyünə görə narahatdır. Keçi tərsdir, həm də yaman hirslidir.
Ama it onu hiç saymır. Bu da keçini daha da hırslendirir. Uşağı incitməyin. Onun sevdiyi mahnını səsləndirin. Görün necə də kefi açılacaq. Qara adam yoxsa qara adam? Baxın, özünüz qiymət verin. Amma oynamağa pis deyil ha. Yerimiz səhv kəndə, keçi at olmaq istəyir, at da keçi. Amma çətin ki alınla, hər öz yerində qalsa yaxşıdır. Yuxu, sən güc gələndə yatdığın yerə fikir ver. Ah! Dünyanın ən məşhur rəqqasları onlarla yarışa bilməz. Çünki bu balacalar ürəkdən oynayır. Axı, həm də onlar çox sevinirdilər. Thank you.
Onun üçün bağlı qapı yoxdur. Bütün qapılar üzünə açıqdır. Meymun meyvəni yiyib qabığını isə geri qaytarır. Payın çox olsun. Hələlik bu qədər. Növbəti buraxışlarımızı izləyin. Sizdə maraqlı bayanlar, zarafatlar və gülməli hasilər çəkib bizə göndərin. Bunun üçün Instagram və Facebook vasitəsilə əlaqə saxlayın. Biz hər gün burada olacağıq. Sizə gözləyirik. Görüşmək ümidi ilə sağ olun.